Allah peyğəmbəri də, Əlini də, İmam Həsəni də, İmam Hüseyni də xanım Fatimə Zəhra ilə tanıtdırır mələkələrə. Xanım Fatimə Zəhra ilə tanıtdırır mələkələrə. Demir A, tanımırsınız, bu mənim peyğəmbərim, peyğəmbərimin qızı, peyğəmbərimin kürəkəni, peyğəmbərimin balı, bu cür demir. Deyir, hum Fatimətu və Əbuha. Onlar Fatimədir, Fatimənin atası peyğəmbərdir və Bəluha Fatimənin yoldaşı Əli əleyhissalamdır və Bənuha və bir də Fatimənin iki oğlanlarıdır. Fatiməni ki tanıyırsınız. Mələkələrin hamısı Fatiməni tanıyırdı. Harda tanımışdılar? İnşallah o qalsın başqa günlərə. Ki harda tanımışdılar mələkələr Fatiməni? Əvvəl deyir, onlar bax Fatimədir. Fatimənin atası, Fatimənin yoldaşı və Fatimənin balaları. Cəbrəil dedi, ilahi, onda icazə verirsən ki mənə, mən də gedim onlara qoşulum. Allah buyurdu ki, qəd əzin tülləkə, icazə verdim. Cəbrəil gəldi, dayandı əbanın kənarında, salam verdi Peyğəmbərə, dedi, əssəlamu aleyk, ya Rəsuləllah, əl-əliyyül-əla yəqrəukə səlam, Peyğəmbər, Allah da sənə salam göndərdi. Axı, bu Allahın adından gəlir. Bu Allahın tərəfindən gəlib. O yerdən ki gəlib, əvvəl onun salamını çatdırdı. Dedi, ya Rəsuləllah, Allah da sənə salam göndərdi. Və yəxussukə bittəhiyyəti vəl-ikram. Və Allah sənə məxsus və xüsusi bir ehtiram və hörmət mənim tərəfimdən göndərir və eləyir. Və yəqulu ləkə. Və Allah belə buyurdu. Cəbrəil xəbər verir. Deyir, ya Rəsuləllah, Allah belə buyurdu və izzəti və cəlali, and olsun izzətimə, and olsun cəlalimə, inni ma xələqtu səmaən, göyü, yeri, ayı, günəşi, fələki, dənizi, bunların hamısını yaratmışam nəyə görə? Li əclikum və məhəbbətikum. Ya Rəsuləllah, Allah buyurur, mən bu yeri göyü hamısın, bax, siz beş nəfərə görə yaratmışam. Cəbrəil gəldi, onu xəbər verdi. Çünki Allah mələkələrə demişdi, o sözü göydə. Cəbrəilə icazə verdi ki, get ora, mənim də səlamımı çatdır və bu sözləri də onlara çatdır. Ondan sonra dedi ki, ya Rəsuləllah, İndi mənə də icazə verirsən ki, mən də daxil olam əbanın içərisinə. Həzrət Cəbrəilin salamını aldı. Buyurdu, və əleykəs salam, ya əminə vəhyillah. Sənə salam olsun, ay Allahın vəhyinin əmini. İnnəhu nəam, qəd əzintu ləkə. İcazə verirəm, sən də daxil ol. Ondan sonra Cəbrəil daxil olur. Xanım Fatimə Zəhra buyurur ki, ya Cabir, Cəbrəil də daxil oldu əbanın altına, fəqalə li əbi, Cəbrəil mənim atama dedi, İnnəllah qəd əvha iləykum, Allah vəhyi göndərdi sizə, yəqul və bu ayəni orada Cəbrəil gətirdi. Allah Cəbrəili göndərdi, bəs Cəbrəil əliboş gəldi ora, heç bir hədiyyə gətirmədi əlində. Allah Cəbrəili göndərdi, gəldi Peyğəmbərin yanına, girdi salam verdi, icazə istədi, əbanın altına girdi, əbanın altına girəndən sonra Quranın bu ayəsin Cəbrəil əlində hədiyyə gətirdi Peyğəmbərə, ki indi Quranda oxuyuruq, ki yəqul, Cəbrəil dedi, ya Rəsuləllah, Allah bunu göndərdi, innəmə yuridullah li yuzhibə ənkumur ricsə əhləl beyt. Və yutəhhirəkum tətihira ki, hamuz bunun mənasını da bilirsiniz ki, və izahını da bilirsiniz. Buradan ki, bildiniz. İndi buradan sonra Həzrəti Əli Əleyhisselam Peyğəmbərə sual verir. Mənim mənzurum bu
sözlerden buyurdu ki Hazretin bu sözün mən tercüme eliyem. Fakale Aliyun li Abi, hanım Fatime Zehra'de Ali sual verdi peygambere. Dedi ya Resulallah, ahbirni mal culusina haza tahtel kisa minel fazl indallah. Biz ki ebanın altına yığışmışuq, Allah məhzərində bu əməlin və bizim bu yığışmağımızın nə fəziləti var, nə qədər şərafəti var, o barədə bizə söhbət elə. Həzrət buyurdu Peyğəmbər, buyurdu ki, Vəlləzi bəəsəni bilhəq nəbiyyən, məni Peyğəmbərlikə təyin edən Allaha and olsun, mazukirə. Xəbəruna haza fi məhfilin min məhafili əhlil ərz və fihi cəm'un min şiətina və muhibbina illa və nəzələt əleyhim ərrəhmə həffət bihim əl-məlaikətu və istəğfərət ləhum ila ən yətəfərrəqu. And olsun Allaha. Hər yerdə bizim sözümüz danışılsa, bizim ki bu əbanın altında yığışmışıq Peyğəmbər buyurdu və Allah bu ayəni bizim barəmizdə nazil elədi, hər kəs bu söhbəti və hər kəs biz Əhl-i Beytin barəsində yığışa, bir yerdə oturalar, toplaşalar, başlayalar, bizim tərifimizdə söhbət eləyələr, Allah onlara birincisi budur ki, öz rəhməti nazil eləyəcək, İkincisi də budur ki, mələkələri göndərəcək, onların ətrafında otursunlar və onlara Allahdan istiğfar eləsinlər. Yəni, bağışlanmaq istəsinlər. Haçana qədər ila ən yətəfərrəqu ta durub dağılışıb gedənə qədər. Nə qədər oturublar, nə qədər danışırlar, mələkələr onlarla oturublar. Mələkələr onların ətrafında oturub və mələkələr onlara Allahdan rəhmət, məğfirət və bağışlanmaq istəyir. Ta durub gedənə qədər, elə ki durdular, elə ki getdilər, mələkələr də durur gedir. Əli əleyhissalam dedi ki, ya Rəsuləllah, onda çox böyük şərafət verib Allah bizə. Fuzna və faza şiətuna. Onda biz də və bizi sevənlərin hamısı elə bil ki, xoşbaxt olacaqlar və xoşbaxt olublar. Fəqalən nəbi. Peyğəmbər bir mətləbdə artırdı. Buyurdu, ya Əli, vəlləzi bəəsəni bilhəqqi nəbiyyən, Cinə də Peyğəmbər and içir, buyurur, and olsun Allaha. Ma zükirə xəbəruna haza fi məhfilin min məhafili əhlil ərz və fihi cəm'un min şiətina və muhibbina və fihim məhmumun illa fərrəcəllahu həmmə. Üç dənə, Həzrət buyurur, bax, hər kəs yığışa, toplaşa, otura, bizim barəmizdə danışalar, Bizim sözlərimizdən danışalar, bizim hədislərimizdən danışalar, bizim tərifimizdə, təvsifimizdə söhbət açalar və bir-birləri ilə belə söhbətlər eləyələr, Peyğəmbər buyurdu, bax, üç dənə də xasiyyəti olacaq. Biri budur ki, əgər onların qəmləri olsa, Allah o qəmi onlardan dağıdar. Və la məğmumun illa Və kəşəfəllahu qəmmə, əgər bir giriftarçılıqları olsa, orada Allah o giriftarçılığı onlardan götürür. Və la talibu hacətin illa və qəzəllahu hacətəhu, əgər birinin hacəti də olsa, orada Allahdan hacətin istəsə Allah, o məclisin şərafətinə xatir və bizim adımızın orada zikr olmağına xatir Allah o adamların hacətlərin rəva eləyər. Fəqalə Əliyyun, yine Əli əleyhissalam dedi ki, İzən vəllahi fozna və suidna, Peyğəmbər, nə böyük saadət Allah bizə verir, nə böyük xoşbaxlıq Allah bizə verir. Və kəzalikə şiətuna fazu və suidu
ve hemçinin bizim şiilerimiz de hem hoşbaxtılar fi dünya vel ahire, dünyada ve hem de hoşbaxtılar ahirette. İmam Hüseyin aleyhisselamın mehreminde ve başka münasibetlerde müminler yığışırlar bir yerde, otururlar namaz kılırlar, cemaat namazı kılırlar, Ehl-i Beyt'in baresinde söz danışırlar, Ehl-i Beyt'in baresinde söz eşidirler, Ehl-i Beyt'in danıştığı sözlerden eşidirler ve bu hemen hadisdir ki Peygamber Kisa hadisinde bize buyurur, eğer müminler, eğer benim ümmetim yığışsalar belenci söhbətlerden danışsalar, Allah onlara izzet verir, öz rahmetin nazil edir ve öz bereketin onlara nazil edir. Her hacetleri olsa Allah'ınla münacat eləyə bilərlər, Allah'a dua eləyə bilərlər, Allah onların dualarını kabul eləyər ve hacetleri...